Salam dəyərli dostlar, hamını salamlayıram və həmişəki kimi profilimdə, digər səhifələrdə videonu paylaşana kimi xahiş edirəm. Hamıdan xahişim odur ki, like düymələrini vurub paylaşmağı əsirgəməyin. Bugünkü söhbətimiz çox maraqlı bir söhbət olacaq. Çalışacağım ki, mümkün qədər qısa eləyim, sizin vaxtınızı çox almayım. Və hamıdan xahişim odur ki, zəhmət olmasa bu videonu öz səhifənizdə, öz profilinizdə, öz qruplarınızda, üzv olduğunuz qruplarda paylayın. Mümkündürsə WhatsApp-da göndərin dost tanışlarınıza. Qoy xalq əsl həqiqətləri bilməlidir, nələr baş verir. Deməli, günün ekranının ironiya ilə adını qoymuşuq bu video yayımların günün ekranı. Çünki həqiqətən də günümüzə çalışırıq ki, ekran salaq və bu musiqini də niyə həmişə fonda qoyuram? Onun da Mustafasını sizə deyəcəm, onun da səbəbi var. Çünki hər bir şey zərurətdən yaranır. Dostlar, keçək əsas məsələyə. Birinci növbədə sirab məsələsini danışmaq istəyirəm burada sizə. Bəzi sirablı həmvətənlərimiz irad bildirirlər ki, axı bizim kəndin adını, bizim yerimizin adını niyə belə sirab sindromu adlandırırsan? Əzizlərim, burdan sizə bildirmək istəyirəm bütün sırablılara və bütün Naxçıvanlılara, bütün azərbaycanlılara. Azərbaycanın hər bir qarışı mənim doğma vətənimdir. O cümlədən Naxçıvan da, o cümlədən Lənkəran da, Zaqatala da, Quba da, hamısı mənim vətənimdir. Burada söhbət sirabı mənimsəmiş bir qrup oportunistdən gedir. Yəni, sirab adından Azərbaycanda bilirsiniz ki, Naxçıvan xanının bu monopoliyasındadır və Sirab adında Müsavat Hakeyimin mavini Mehdi Xəlilbəyli Sirab Avropa adında biznesi var, yəni bir növ onun burada nümayəndəsidir. Və ona görə də bu məsələ yəni sirab suyundan getmir. Sirab suyu bizə Allahın verdiyi neymətdir. O neymətin adın altında ondan istifadə eləyən kriminal düşüncəli insanlardan gedir. Keçək indi əsas məsələyə. Salamlayanların hamısını salamlayıram və bildirmək istəyirəm ki, suallara cavab yox, qısa konkret şəkildə lakonik informasiyanı sizinlə paylaşıb, sizin müzakirənizə, sizin yəni ixtiyarınıza verirəm bu məsələni, özünüz qərar verin, mən haqlıyam yoxsa haqlı deyiləm. Demək dostlar, fevral ayının əvvəlindən bu məsələ başlayıb, demək bu müsavatı mənimsəyən bir qrup bu banda haqqında faktları, sübutları, bir çox məsələləri qoymuşam ortalığa. Əsas böyük, dəvədən də böyük faktlar arxadadır ki, bəzi insanların gözünü bərəldəcək, Türkən Şorayın gözünə döndərəcək. Demək, bu müddət ərzində özünüz gördünüz ki, müsavatı mənimsəyən Barıq Arif və onun tərəfdarlarının heç biri heç bir açıqlama vermədilər. Əksinə, hücum taktikasına keçdilər, saxta profillərlə trolluq elədilər. Eynən bugünkü rejimin etdiyi metodlarla. Və ardınca müəyyən şərbohtan kampaniyasına start verdilər. Bu, Müsavat Partiyasını mənimsəmiş, idealist müsavatçıların həyatı ilə, taleyi ilə oynayan bu cinayətkar qrupdan gedir söhbət. Və bunun ardınca gördülər ki, yox, cidanı çuvalda gizlətmək olmur, nə baş verdi? Dünən iki maraqlı hadisə baş verdi. Demək, bu qalmaqallarda ən çox adı səslənən Arif Hacılı, hansı ki, ittihamlar birbaşa onadır. Arif Hacılı və Hacı Taleh Bağırzadənin portretinin cırılması və bu cırılmanın hansı formada neytrallaşdırılması. Onun portretinin cırılması ilə bağlı Hacı Taleh Bağırzadə ilə manipulyasiya eləyən heç bir müxalifət funksioneri, müxalifət lideri təəssüflər olsun ki, bu məsələyə heç bir münasibət bildirmədilər. Və dünən Hacı Taleh Bağırzadənin səs yazısı yayımlanıb. Və həmin səs yazısına da təəssüflər olsun ki, hələ heç kim münasibət bildirməyib. Demək, dostlar, söhbət nədən gedir? Mən bunu həmişə demişəm, bu gün də deyirəm, mən siyasi məhbusun portretinin cırılmasına etiraz eləmişəm və bu gün də etiraz eləyirəm və sözümün üstündə dayanıram və bu siyasi məhbusu Azərbaycandakı siyasi məhbusların müəyyən eləyən işçi qrup müəyyən eləyib, bizə təqdim eləyib. Mən dörd divar arasında olan
zindanda olan bir məhkumu müdafiə eləmişəm. Və bu gün də təəssüflər olsun ki, bu məsələyə Hacı Tale deyib gecə-gündüz bağıranların, o siyasətçilərin heç bir münasibət bildirməyiblər. Nə onun portretinin cırılıb tapdanmasına, nə də dünənki səs yazısının yayılmasına. İndi bir məqamı sizə diqqətinizə çatdırmaq istəyirəm. Həmişə bu özünə müxalifət deyən bəzi oportunistlər həmişə bu xalqın faciəsi üzərində siyasi kapital yığmağa çalışıblar. Bu, 88-ci ildən başlayaraq bu günə kimi oldu. 20 yanvarda da, Xocalı qırğınında da, bunlar Xocalı qırğınından necə manipulyasiya elədilər və bugünkü gündə yenə hər il 20 yanvarda və Xocalı faciəsi günündə yenə bir şov düzəldirlər. Bu ilki şov birbaşa Arif Hacılının vicdanında və üzərində olan qara ləkələri yumaq üçün hakimiyyətin təşkil elədiyi bir tamaşa idi. Tamaşanın baş rolunda Arif Hacılı idi, İsa Qəmbər idi və orada, adını bircə dəqiqə baxım, sizə doğru deyim, orada yenə də kim əziyyət çəkdi, zərbə kimə dəydi? Bircə dəqiqə o insanın adı, Mehman Kamrana, yenə sıravi müsavatçı zərbə altında qaldı. Amma nə qədər qəribə olsa da, ex-başqan və başqanların hər ikisi ürəyində problemi olub, ürək əməliyyatı keçirdən adamlara heç nə olmadı. Bu, sizə nəsə demir, əzizlərim. Ürəyi üzülmüş bir müsavatçı orada halı pisləşdi. Və təcili yardım maşınına həmin adamı yerləşdirən kimi qeyb oldular yenə bunlar. Vəssalam, obyekt işləyir. Biraz güyə imizlərin düzəltdilər və gələ indi müsavatın mənimsəyən bu bandanın əsas kassasına. Bunların maliyyə mənbəyinə. Və Mehdi Xəlilbəyli açıq şəkildə mənə dedi ki, mən bütün texnologiyalardan, bütün hər şeydən istifadə eləyib özümü təmizləyəcəm. Amma sonra sən hansı vəziyyətdə olacaqsan, ona fikir ver, onu fikirləş. Mən də dedim ki, Mehdi, məni ilə heç kim təhdid dilində danışa bilməz. Bunu bir dəfəli əmin olmalıydın. Sən yəqin ki, məni tanımamsan və bugün WhatsApp-da yazır ki, çox da agoniyada əvvəlki kimi təlaş içində girib qorxmağa gərək yox. Axı, məni yaxşı tanıyırsan, mən sənə heç nə eləməyəcəm. Namərd haqsızlar qorxar, sən qorxma. Düz deyirsən, sən qorxmalısan, Mehdi. Səni Allaha həvalə elədim artıq. Çox tezliklə Allah sənin cəzanı verəcək. Mən elə fikirləşirəm ki, Mehdi, Allahı sənin yadına salmışamsa, yəni, sən gecə-gündüz Quran ayələri ilə insanların dini inancları ilə oynayan bir Allahsızın yanına Allahı salmışamsa, yadına Allahı sala bilmişəmsə, demək, mənim elədiyim işlər boşa getməyib. Hələ səni ibadət əhli eləyəcəm, hələ sən əhl-i beyt aşıq olacaqsan, Mekkuli. Və bu vaxta kimi sənə şərəf verib vaxt ayırdım, səndən danışdım. Və gördünüz ki, sən məni yaxşı tanımamsan. Mən də belə cavab yazdım ki, Hierstehe ich und kann nicht anders. Məşhur reformator Martin Lutherin kəlamlarını ona dedim və qeyd elədim ki, bu ilahiyyatçı reformator Lutherin sözləridir. Allahı yadına sala bildimsə, demək proqres var. Düzələcəksən, adam olmaq şansım var. Və cavab olaraq yazdı ki, güvəndişlərin kömək ola bilməyəcək sənə. Sən anlayanda isə çox gec olacaq. Mən də belə cavab yazdım ki, təhdid dilində güzgünün qabağında dayan, özünlə danış. Yəni, ondan sonra deyəsən, məni blokladı səhv eləmirəmsə və çox sağ ol ki, blokladın, yəni, ən azından dəyərli vaxtımı səni kimi bir məxluqa sərf eləmirəm. İndi dostlar, hakimiyyətin əlində bugünə kimi Hacı Talib Bağırzadənin o səs yazısı var idisə, nəyə görə bunlardaran hadisələrində, nəyə görə başqa hadisələrdə bu səs yazısı yayımlanmadı? Nəyə görə? Ona görə yayımlanmadı ki, bugün lazım idi. Bugün lazım idi ki, Mehdinin özünün dediyi kimi təmizə çıxartsınlar. Dedi, mən bütün texnologiyalardan, bütün gücümdən istifadə eləyəcəm. Bu texnologiyalar nədən ibarətdir, gücü nədən ibarətdir?
Almaniyada görüşdüyü Azərbaycanın yüksək səviyyəli məmurları, güc strukturlarının təmsilçiləri, Mehdi Xəlilbəylinin gücü, texnologiyası bundan ibarətdir. Sarayda onun olan havadarları bundan ibarətdir. Bax, bunları əsas sizə açıqlamaq istəyirdim, əzizlərim. Yəni, bizi bugünə kimi çox halladıblar. Xocalı faciəsi ilə bizi ilə manipulyasiya ediblər, 20 yanvardan bizi ilə manipulyasiya ediblər. Bütün xalqımızın başına gətirilən faciələrlə bunlar alış-veriş edib, bazarlıq edib, 25 ildir, 30 ildir bu xalqın boğazına bir sümük olub ilişiblər. Nə uda bilirik, nə geri qaytara bilirik. Və bu musiqi, hansını ki, indi dinləyirsiniz bu fonda bu musiqi? Bu musiqi çox xoşuma gəlib. Bu məsələ davam eləyəcək və inandırım sizi ki, elə faktor ortalığa qoyulacaq ki, artıq mən bugünə kimi kimlərinsə zəncilərinə cavab verirdimsə, bundan sonra heç kimin zənginə cavab verməyəcəm bu banda tərəfdən. Çünki terroristlərlə, mənlə təhdid dilində kimsə danışırsa, terroristlərlə danışığa getmirlər, terroristləri məhv eləyirlər. Və ortalığa ağlımıza gəlməyən qatı açılmamış Wikileaks faktları ortaya qoyulacaq indi bundan sonra. Bir neçə gün ərzində gözləyin. Ondan sonra baxacam sizə və əvvəlki bundan öncəki video yayımda qeyd eləmişdim ki, Almaniyada müxtəlif nömrələrdən mənə zənglər gəlir. Yəni, bu adamlar, bunlarda baş yoxdur, boynunun davamıdır. Başları olsaydı, bunlar düşünməli idilər ki, Laçın Məmişov siz için yoldan keçən biri deyil. O nömrələrdən zənglər gəlir yenə mə, davam eləyir. O nömrələrin hamısını qeyd alıram və bu məsələ ilə artıq mən məşğul deyiləm. Kimə aidsa, onlar məşğuldular. Və tezliklə, çox böyük hadisələr gözləyir qabaqda. Yəni, bunlardan qətiyyən narahat olmuyun. İbrahim Zomert, o trolların yazdığı məsələyə cavab vermişəm. Keçən dəfəki videoma baxın, hər dəfə kimsə askırıb yuxudan oyanıb, yeni bir şey ortaya atacaq, mən bir dəfəli cavab vermişəm. Bundan öncəki videoma baxın. 2003-cü ildə mən ümumiyyətlə Şamaxıda olmuşam. Belə dostlar, və bu musiqiyə qayıdıram. Xalqı mübarizəyə səsləyəcək bu musiqinin üzərində gənclərimizi xüsusən, gənclərimiz, bizim nicatımız gənclərimizdir. Bu musiqinin üzərində rap yazacağım, çünki mən çox kreativ adamam. Hamının qanını coşduracaq, bütün gənclərimizi ayağa qaldıracaq bir rap yazacağım. Və o raplə də Azərbaycanda biz dəyişikliklər eləyəcək və o repin sədaları altında, həmin o kompozisiyanın sədaları ilə biz Azərbaycana qayıdacağıq. Biz Azərbaycan xalqına meydandan müraciət eləyəcəyik, azadlıq meydanından. Və ondan sonra hər kəs öz haqqına çatacaq, haqq ədalət bərpa olunacaq. Azərbaycanın bütün nemətləri Azərbaycan vətəndaşlarının arasında təm bölünəcək. Azərbaycanın 5%-i kef eləyib, 95%-i cəhalət içində yaşamayacaq. Buna tam əmin olun. Buna sizə söz verirəm. Və onu da demək istəyirəm ki, üstümə gələndə daha da prinsipial oluram, daha da möhkəm, daha da prinsipial, daha da belə mətin mübarizə metodu tuturam. Buna tam əmin olun, əzizlərim. İndi sizə izah elədiklərimi bir də təkrar edirəm. Xocalı faciəsi günü qurulan o şov hakimiyyət Arif Acılının vicdanı kimi ləkəli əl-üzünü yumağa xidmət eləyirdi. Hacı Talib Bağırzadənin səs yazısının yayılması isə Məkkulinin, Mehdi Xəlilbəylinin özü demişkən, bütün dünyanın okeanları yumayacaq ləkələrin təmizləməyə cəhd idi. Və hal-hazırda sizin qarşınızda sizə bu video yayımı eləyən Laçın Məmişov və mənim arxamda olan minlərlə, 10 minlərlə, 100 minlərlə həmfikrimin üsyanıdır. Buna tam əmin olun, tam əmin olun və tezliklə nəsə yeniliklərini görəcəksiniz. Və
bu mahnının üzərində yazılacaq, bu musiqinin üzərində yazılacaq rep bizim üsyan marşımız olacaq, azadlıq marşımız olacaq. Və biz o mahnı ilə, o musiqilərin sədaları ilə Azərbaycana gələcək, meydanları dolduracağıq və Azərbaycan vətəndaşına layiq olduğu azadlığı verəcək. Deyəcəklərim bu qədər idi, əzizlərim. Hamıdan xahişim, artıq dərəcədə xahişim. Paylaşın videonu, səhifənizdə paylaşın, qruplarda paylaşın, WhatsApp-da bir-birinizə göndərin. Yəni, kimlərisə marifləndirmək lazımsa o insanlara göndərin. Xalq həqiqətləri bilməlidir. Mübarizəmiz davam edir. Show must go. Show davam eləyəcək. Sağ olun, əzizlərim. Hamınızı bağrıma basıram.